Bompani, İtalyan məhsulu, Slavyanka suları, Sultan İstirahət Mərkəzi, VIP Dental və Köklə Sazı Saz Evi Xoşov qatı təqdim edir. Sən əsker adamsan. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə 2-5 gün kanalların lideri olan Lider TV-də xoş ovqat ekrana gəlirsə, mən bilirəm hər kəs, 7-dən 77-yə hər kəs bu verilişi, hətta 7-dən 77-yə yox, 80-ə 90-ə da hər kəs. Allah hər kəsə uzun ömür can sağlığı qismət eləsin. Mən bilirəm ki, hər kəs sevə-sevə bizim verilişi baxırlar. Çünki bizim verilişimiz gözəl bir verilişdir, burada qalmaqalı yoxdur, gözəl sənəskərlarımız var. Bugünkü verilişimizi də xalq artistimiz, gitaranın ən böyük sənəskarı, əfsanəvi sənəskarımız Rəmiş müəllimin ad günüdür. Onun ad gününə həsr etmişik. Buyur əzizim, Seyran xanım, bugündən sən də məndən burada əməkdaşlıq edəsən və verilişimizə. Mən də hər kəs salamlayıram. Bütün səhnə arxasında, televizor arxasında oturan hər kəs salamlayıram. Saat 13:00-da xoş ovqat hər kəsin evinə. Xoş ovqat qatsın. İnşallah. Mən də təşəkkürümü bildirəm. Bizim gözəl sənətkarımız sözümüzü yerə salmadı, gəldilər. Hər biri burada bir qızıl hərflərlə tarixə yazılmış bir sənətkarlarımızdır. Mən elə vaxt itirmədən istərdim, elə səbəbkar, gözəl sənətkar, xalq artistimiz, dəyərli sənətkarımız Rəmiş müəllim buyursun. Gözəl sənətkar, dahi insan. Xoş gəlmişsiniz, Rəmiş müəllim. Buyurun, gəlin ekrana. Tamaşaçılarımızı salamlayın, siz də buyurun. Xalqımıza can sağlığı. Bütün sənətkarlar adından keçən bayramları təbrik edirəm. Xüsusilə mənim bu gecə səhərə kimi köyrəldən Ramil Səfərova gözəl Allahımızdan can sağlığı arz edirəm. O igid oğlana dünya durduqsan Allah ömür versin. Amin inşallah. İbaç Hüseynova, can sağlığı. Milli qəhrəman. Heylə qəhrəmanlarımızın biri də Namiq müəllim. Sənsən. Estağfurullah, estağfurullah. Sən ki məni yaddan çıxartmamışsan. Mən də bizim Elbrus qardaşımızı yaddan çıxartmamışam. Füzuli rayonundan gətirtmişik bura ki, o bir zamanlar gitarı ilə çox gözəl sənəti ilə. Bu başının adı nədir? Seyran xanım. Sizə də can sağlıq arzulayıram. Rəmiş müəllim, Allah sizlər var eləsin. Çox danışdım o mənim. Yox, yox, siz böyük sənətkarsınız. Biz nə çarəyə ki, siz kimi bir böyükləri, böyük ustadları biz yadımızdan çıxardaq. Biz hər birimiz, siz sənətkarlardan baxmışıq, öyrənmişik, bəhrələnmişik. Allah sizləri Azərbaycan xalqına çox görməsin. Siz gözəl sənətkarsınız. Bugün sizin yaxın ki 35 yaşınız tamam olar. Bəli, Ulduz xanımı gözümə sandan elə boyda gəlsin bizim əməkdar incəsənət xanımımız Ulduz xanım. Xoş gəlmişsiniz Ulduz xanım. Bax, çəyimdən gözəl güllər sizindir. Gedəndə apararsınız. Siz də buyurun, siz də Rəmiş müəllimin ad gününü təbrik edin və bütün xalqımızın sabahları xeyirli, uğurlu olsun. Rəmiş müəllim belə bir insandır ki, adını tarixə yazmış, sənət dünyasında tanınmış bir sənətkardır. Mən sazımla, sözümlə onu ürəkdən təbrik edirəm. Öpürəm sizə. Allah sizi var eləsin. Mən Rəmiş müəllimə deyəndə ki, Rəmiş müəllim sizin ad gününüzdür. Bəs Rəmiş müəllim kimi dəvət edim? Rəmiş xanım, Rəmiş müəllim sıra dedi ki, mən Ulduz xanım orada olsun hökmən. Hə, yalnız Allah'a bu saqqı. Mən ona görə dərhal dünən siz telefon açdım, zəng vurdum ki, bəs Ulduz xanım. Bəli. Bizim qəlbimizdə, bizim ailəmizdə, mikrofon. Bizim Qarabağımızda qızıl hərflərlə ədalət getdi, Allah ona rəhmət eləsin. Ulduz xanım aslanın deyir erkəyə dişisi olmaz. Hələ zəngidir, hələ zəngidir. Bəli, Ulduz xanım gözəl sənətkarımızdır.
biz onu alqışlayırıq. Mən xalqımızın adından alqışlayıram. Sizin hər ikinizi gözəl sənətkarsınız. Çox sağ olun, çox minnətdaram. Gün o gün olsun Ağdamda, Şuşada sazımızla, sözümüzlə çıxışlar eləyək. Amin inşallah. Səxavətin yadigarı buradadır. Bəli, bəli. Çox əməkdar artistimiz, çox çox dəyərli bir sənətkar. Bizim əzizimiz, hər birimiz onun Firuz Səxavət. Bu kişinin xətrinə hər birimiz çox deyirik. Salam, buyurun sizə. Çox sağ olun, müəllim, dəvətinizə görə. Rəmiş müəllim bizim gözəl sənətkarımız, həqiqətən də bizim gitaramızın adı bir kişi ilə bağlıdır. Bəli. Allah ona can sağlığı versin. Həm də biz kətçiyik. Ay canım, biz, nə gözəl, onu bilmirdim. Allah var eləsin, Allah canını sağ eləsin. Allahdan arzu edirəm ki, onun növbəti yaşını biz elə Ağdamda keçirək. O Abdal Gülablı kəndi elə bir böyük kənddir ki, orada Aşıq Vali və Səxavət Məmmədov elə bir dahilə. Valihin qəbri var orada. Bəli, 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 o kənd. Səxavətin heç ölən vaxtı da ölüdür. Mən ona diri kimi axşam şəkillərimizə baxıram. Səxavətlə bir çox toylarda Ağdamda, dünyanın hər yerində o cingildiyə cingildiyə azad bir qışdım oxuyurdu və Allah rəhmət eləsin. Elə bir sənətkar yoxdur da, gəlməyib tarixdə. Bəli, mən Bakın kəndlərində Səxavətlə çox toylarda olmuşam. Bu o qədər ürəkli sənətkar idi ki, qorxmurdu. Yaqub kimi əcdaların qabağında urra qopartdırırdı. İndi onun yadigarı. Bəli, bizim dəyərli sənətkarımız. Allah sizi var eləsin, sağ olun. Qoy Allah sənə can sağlığı versin. Firuz mənim böyük sənətkar, həm də gözəl insandır. Firuzə mən söz tapdıram. Ukraynada, Amerikada, dünyanın bir neçə ölkələrində gəzmişik. Firuz gözəl sənətkardır. Sağ olun, Rəmiş müəllim. Ona can sağlığı arzulayaq. Böyük sənətkar sizsiz. Bir aydan sonra ona xalq artisti kimi. İnşallah. Allahın köməkliyi ilə. Sağ olun, sağ olun, sağ olun. Canım qurbandır mənim. Allah ömür versin. Sağ olun, sağ olun. Və sizin bir dostunuz da var. Rəmiş mənim dedi, bir uşaqlıq bir dostum var. Və dedi, gənc vaxtlarımızda biz bir erkənliklərində bir yerə getmişik. Və gözəl dedi, mənim dostum da onu da çağırıb. Dedim, dostum özünü dəvət elə. Mənim Azərbaycanımızın Füzuli bölgəsinin. Bəli. Qarabağ bölgəsinin gözəl sənətkarı. Məsələn, mən mənafı Elbrussuz, Elbrusu mənafsız hiss eləyə bilmirdim. Həmişə onları bir yerdə görmüşəm. Allah İslamımıza və rəhmət eləsin. Amin. Gəlin Elbrus müəllimi dəvət eləyək. Uzun illər Leningradda yaşadı. Harada yaşasa Azərbaycanı təmsil elədi, Azərbaycanımızın bayrağını qaldırdı göyə. Şəxsən mən fəxr eləyirəm ki, mənim Elbrus kimi qardaşım var. Elbrus müəllim də gəlsin və bizim... Elbrus müəllim, siz də xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Buyurun. Və bizim fotoqrafımız var. Bugün bizim bir Zabir, çox hörmətli direktorumuz Zabir bəy. Onun əlaqə nömrələri də gəlsin efirə. Bu gəlib Rəşad qardaşımız bizim gözəl fotolarımızı çəkəcək. Birazdan az sonra Instagram sosial şəbəkədə olacaq. Buyurun, siz də tamaşaçılarımızı salamlayın. Salamlayın. Təbii veriliş belədir. Da, bax, ona görə hər kəs baxır. Can, buyur. Tamaşaçılar, salamlayıram, sizləri salamlayıram. Hoş gəlmişsiniz. Bu günləri bizim yaxın böyük sənətkarımız Rəmişin ad günüdür. Gün o gün olsun ki, Rəmişin biz 80 yaşının, 100 yaşının, belə can sağlığı ilə, belə həmişə belə gümrah, həmişə belə yaxşı olsun. Onun sənəti yaşayır, yaşayacaq, özü o sənətin üstündə olsun ki, o sənət əllərdən ələ düşməsin, əlinə tərvar izinlə də saxlasın onu. Birini də deyim, özü burada da yoxdur. Bir mikrofon tiyanın. Allahı buradadır. Kərəm Əkbər bəstəkarımızın bir gözəl mahnısını mən ifa eləmişəm. Onun əsərləri çoxdur. Mən arzu eləyərdim ki, Allahdan bu yaxınlarda gözəl bəstəkarımız böyük bir əsər yazardı və o əsərlərə biz sevə-sevə ifa eləyərdik. Mən sizə təşəkkürümü bildirəm. Buyurun, əyləşin. Sizin ad gününüz mübarək olsun. Əziz tamaşaçılar, siz də efirimizə qoşula bilərsiniz 69-65 nömrəsinə, ADSL nömrəsindən. Buyurun, əyləşin. Və bu gözəl sənətkarın canlı efirimizdə elə hansı ki, xoş sözlərinizi deyə bilərsiniz, ürək sözlərinizi deyə bilərsiniz. Hə, buyurun, əyləşin, zəhmət olmasa. Hə, sazı mən, ustadın sazını mən etibar elədim, narahat olmayın. Hə, çox hörmətli Zabir bəy, bizim nə qədər vaxtım
Nə qədər? Hə, mən istərdim elə bizim icazənizlə Ulduz xanımdan gözəl bir mahnı gəlsin. İcazənizlə. Gəlsin, sonra isə biz digər sənətkarlarımızdan gəlsin Ulduz xanımın gözəl bir mahnı oxuyur. Çox gözəl bir mahnıdır. Gəlsin mahnımız, Zabir bəy. İnşallah, inşallah. Buyurun, buyurun ustadımız. Ulduz xanımdan gəlsin Zabir bizim gözəl mahnımız. İnşallah, eşq olsun, eşq olsun. İndi isə reklamlar, reklamlardan sonra burada, əziz tamaşaçılar. Kanala heç dəyişməyin.
əsl italyan məişət avadanlığına sahib olmaq istəyirsinizsə, Company mağazasına üstün. Rəngarəng və retro stilli soyuducular. Super dizayna malik qaz plitələri. Əsl italyan sobaları. Sürətli yumaya malik paltar yuyan maşınlar. Paslanmayan polad kranlar. Əsl italyan moykaları. Bütün bunlar yalnız Company-də. Bu nə idə belə? Dad deyirəm, ey sənə, dad! Kədəbəydən Slavyanka limanadı seçilir. Sultan, rahatlıq və istirahətin əvəzsiz ünvanı. Geniş, yaraşıqlı və konfortlu Sultan istirahət kompleksi sizi sultanlara layiq istirahətin keyfini çıxarmağa dəvət edir. Çəllək, quru buxar və türk istilik və qar otaqlarında bədəninizə təpər, ruhunuza dinclik gətirəcəksiniz. Geniş hovuzdan istifadə edib, ayaqlarınızı isti tası saxlayıb, pür rəngi çayın keyfini yaşayacaqsınız. Xoşanların məhsud dəqiqələri ruhunuzun dinclik tapacağı sultana buyurun. Fitness salonda stres atın, VIP otaqda keyfinizin sultanı olun. Ünvan, Çobanzadə küçəsi 15A. Telefonlar 012-520-1577 051-330-9001. Sultan, dincəl və rahatlan. VIP Dental, sağlam dişlərə sahib olmaq istəyənlərin seçimi. Sağlam dişlər, sağlam həyat deməkdir. Həkim stomatoloq, implantoloq Samir Alışov pasiyentləri qəbul etməkdədir. 2005-ci ildən fəaliyyət göstərən VIP Dental ən son texnoloji avadanlıqlar, preparatlar və ən müasir üsullarla xidmət göstərir. Problemlərin aradan qaldırılması üçün ortopedik, ortodontik, terapevtik, implantologiya, müayinə və müalicə üsullarından istifadə olunur. Sağlam təbəssümə bizimlə sahib olun. Ünvan, Bakı şəhəri Nəsimi rayonu Süleyman Rüstəm küçəsi 143A. Əlaqə nömrələri 055-552-2223, 012-440-3571. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Efirdəyik, efirdəyik, bəli əziz tamaşaçılar. Çox hörmətli Zabir bəy. Bugün bizim verişimizin bir dostumuzun gözəl bir diş klinikası açılıb belə deyək. Zəhmət olmasa onun əlaqə nömrələri geçsin efirdə. Çox hörmətli mənim dəyərli dostumdur Samir doktor, çox gözəl insandır. Siz də əgər dişində problem var Seyran xanım? Dişlərində? Yox, çox şükür. Ha? Mikrofonu da var zəhmət olmasa. Yoxdur, çox şükür. Ha, amma mən məsləhət görürəm ki, getmək lazımdır. Hər kəs ümumiyyətcə mən vaxtında dişlərimin qədrini bilmədim. İndi görürəm ki, deyir Gülay qızım, mən qocaya bir də gör, dədə Şəmşidir, baş ağarıb, diş tökülüb, üz batıb, gülüncədən oxudaya bir də gör, Gülay qızım, mən qocaya bir də gör. İndi ona görə dişlərə qulluq etmək lazımdır. Samir doktoru salamlayıram. İndi həftənin üçüncü günü inşallah bizim verişimizdə Samir doktor da gəlib bu öz tövsiyələrini verəcəklər. Rəmiş müəllim, buyur. Rəmiş müəllimə nəsə sualım var idi. Deyirin Rəmiş müəllim, nə sualım var idi? İlk öncə təbrik edirəm Rəmiş müəllimi. Sən arzulaya bilərəm, böyük sənətkar, sözün demiş insan. Nə arzulaya bilərəm? Tək Allahdan sizə can sağlığı, uzun ömür arzulayıram. Var ol, əzim, var ol. Həməşə parıltın gəlsin. Gəl, ver qadam, ver ol. Mikrofona deyir Rəmiş müəllim. Buyur, can, can. Rəmkin olsun. Həmişə parıltın gəlsin bizim Azərbaycanımızdan. Namiq müəllim elə bir insandır ki, həmişə Namiq müəllimin ətrafında Allah qismət eləsin. Biz də birləşək. Sizin də o gözəl parıltılı səsiniz, gözəl geyiminiz və öz gözəlliyiniz Azərbaycan xalqının
simvolu olsun lider kanalına. Can, öpürəm, var olun. Var olun, Rəmiş müəllim. Allah sizə can. Sizi bir... Bizim Gülünün bir sözü var. Buyursun. Gülü, o Gülünün bir dənə... Təbriki var. Gözəl anamız var, Mənzər xanım. O pisa televizyonun qabağında oturub, gözləyir ki, Gülünü çox istəyir. Rəmiş birazdan bir anamı anısı ifa eləyər. Gülü də... O gözəl ananı təbrik eləyək, bir yaxında onun nəvəsinin şad gününə gedəcəyik. İnşallah. Gülü, sən deyinəm, mən demirəm. Bütün tamaşaçılarımızı salamlayıram, hamının hər vaxtı xeyir olsun. Mənzər ananı səmimi qəlbdən təbrik eləyirəm. Gözəl anadır, gözəl nənədir. Onun nəvəsi Günay xanımı da təbrik eləyirəm. Allah uzun ömür versin, can sağlığı versin. Öpürəm Mənzər ananı. Bir də mənim əzizim Nürəddin müəllim var. Ayın 21-i 12-li tamam olur. Onun ruhu qarşısında baş əyirəm. Allah rəhmət eləsin. Allah dünyadan keçən əlimizə hər kəsə. Mənim əzizimdir o, əzizimdir o mənim. Allah rəhmət eləsin. Qəmgin notlara köklənmə. Bugün sənin ömür gün yoldaşın, böyük sənətkər, gözəl sənətkərimizin ad günüdür. Onu da yad eləmək lazım. Mən istərdim bizim Seyran xanım, bizim gözəl sənətkərimiz, Səxavət müəllimin yadigarı, çox gözəl sənətkərimiz, əməkdar artistimiz, gözəl sənətkərimizdən mən istərdim canlı bir ifə gəlsin, bir Səxavətdən. Bir də bir fikrimi deyim, gedək oxuyaq. Mən bir daha Rəmiş bəyi təbrik edirəm. Həqiqətən də bizim kitaramızın bu Azərbaycan xalqına bəxş edən insandır. Allah onu canı sağ eləsin. Nə qədər həyat var, Rəmişin adı bu sənətdə var. Bəli, birinci. Və mən bu sənə musiqiçilərimizi salamlayıram. Gözəl burada Fərhad qardaşın başda olmaqla bizim ansambl oxdur. Allah onların canı sağ eləsin. İndi mən canlı onlarla bir ifa eləyəcəm. Elə buradan. Sizin səsinizə, ürəyinizə qüvvət. Allah var eləsin. Həmişə sizin verilişiniz elə ucu olsun, sağ olun. Gözəl sənətkarlarımızı belə dəvət elə onun ad günlərini, yubileylərini buradan xalqımıza çatdırın. Sağ olun, təşəkkür. Var olsun Lider TV və Lider TV-nin rəhbərliyi. Bütün əməkdaşları sağ olsun ki, burada 1001 şərait bizlər üçün yaradırlar. Gəlsin Fürü Səxavətdən gözəl bir mahnı. Gül açılandan yaz olur bəhbəm, kədərim qəmin az olur bəhbəm, gözəl dəyişən az olur bəhbəm, gəl gəl gözəl yar sevirəm səni, gözəl dəyişən az olur bəhbəm, gəl gəl gözəl yar sevirəm. Thank you.
yenə qövr eylədi köhnə yaralar. Kövrəlmişəm, dərdi qalın birindi. Yanıqlı söz məlhəmidir yaramın, dərin düşün, dərin axtar, dərindi. Kövrəlmişəm, dərdi qalın birindi. Gah odlardan götürmüşük bir-birin, gah da cana gətirmişik bir-birin. Xeyli vaxt ayrəmiş məlim, itirmişik bir-birin, girəbədi dərdlərimin yerindi. Kövrəlmişəm, dərdi qalın birindi. Sıcayətəm, tufan batmaz tüstümə, göydə günəş külə dönər istimə. Azı nə var, ahat gəlsin üstümə, ara bir də yardan şirin-şirindi. Kövrəlmişəm, ay Feyruz müəllim, dərdin alım birindi, səsizə qüvvət, buyur. Ay incimə, göz yaşım aqsan, səni gördükdə gülüm. Gül açıldıqdə, bahar fəzli bulut, şəbnəm izin ilər. Gəmzəl gəlişin Nazı gəmzəl gəlişin Şux baxşın aləmdir Bir də zülfünüzə düksən O da bir aləm eylər Vahidəm ömrümə Eşk ilə sərf eyləmiş həm Vahidəm ömrümə Eşk ilə sərf eyləmiş həm Eşk ya öldürər axır Mən ya Adəm ilər Mən ya Adəm ilər Xəlq söyləyən
Bir gün gələr mən gedərəm xəlq söyləyər Biçara vahidim bu qəzəl yadigarım Rəm aləm Dedadəm Əman ayda qəcəl Sən güləndə dünya gülün Ömrün boyu güləydi ya Sən güləndə dünya gülün Ömrün boyu güləydi ya Sənə heyran oldum Biləydin kaş Uyaydın ya Sənə heyran oldum Biləydin kaş Duyaydın ya Qədəm qoyar bülbül bağa Bağ verdi dağlar dağa Qədəm qoyar bülbül bağa Bağ verdi dağlar dağa Dözmək olur ayrılığa Dözmək olur Dözmək olur ayrılığa Dözmək olur ayrılığa Bircə bizə Gələydin kəş Sevildiğimi Böləydin kəş Bircə bizə Gələydin kəş Sevildiğimi Böləydin kəş Təşəkkür dəyərli sənətkarımız. Allah sizin səsinizi bu Azərbaycan xalqına çox görməsin. Valla o qədər gözəl oxudunuz ki, bax mən ona görə, bizim verişimiz ona görə sevilir ki, Gülü xanım. Bizim verişdə hər zaman mən çalışıram ki, gələn sənətkarlarımıza, ümumiyyətlə bizim verişimizdə ən çox gələn qonaqlar muğam ifasını dəvət edirəm və say seçim aşqlarımızdan çağırıram, say seçim aşqlarımızdan. O da səbəblər var, demirəm. Təbii ki, Ulduz xanım hər gün gəlsə bizim gözümüz üstündə yerini var. Çünki Ulduz xanım böyük sənətkarımızdır, Gədəbəyimizin fəxridir, Azərbaycanımızın fəxridir. Ümumiyyətlə, nə qədər ki, əlinə sazılan aşqlar var, bunların hər biri Aşıq Ədalət Nəsibovu, Aşıq İspəndiyar Rüstəmovu, Aşıq Mahmud Əmiyi və Ulduz xanım. Allah Mahmud Əmiyimlə Ulduz xanıma can sağlığı versin. Bunlar böyük sənətkarlarımızdır. Zabir, nə qədər bizim vaxtımız var? Nəyin vaxtıdır? Çağırmamış bir qonaq var. Bundan sonra da reklam, bundan sonra reklam olmayacaq. İndi isə reklamlardan sonra Rəmiş müəllimin ifasından... Əziz tamaşaçılar, efirdəyik. Rəmiş müəllimin bugün gözəl verişimizdə çox hörmətli qonaqlarımız. Bugün Rəmiş müəllimin ad gününü keçirik. Xahiş edin, biraz... Eşidək bir-birimizi. İndi isə bu nə gülüdür, ay Seyran, bu nə məsələdir? Çox sağ olsunlar, gül göndəriblər, təşəkkür edirəm. Yəqin ki, axçəyimləndir da bu da. Yəqin ki. Göndərənə də təşəkkür edirəm, axçəyimə də təşəkkür edirəm. Hə, bir dənə iri planda bu xanıma gül gəlib, onun dəziyyət çəkib kim göndəribsə onu göstərmək lazımdır. Gül sənin nəyinə gərəkdir, gülüm. Detailli deyir, deyə həməcə çıxatı. Kim göndəribsə sağ olsun. İndi isə çox hörmətli qardaşımız Tərxunla bəli, içmək lazımdır, düz edirsən. Bu bizim Slavenkadır. Bizim Gədəbəyimizin ən gözəl suylarından biridir. Slavenka nümrə bir. Yəni, Rəmiş müəllim, nəsə, mənim atam Aşıq Fərhad siz təbrik edir. Zəhmət olmasa danışanda mikrofona danışın, xayk edirəm. Qoq, tamaşıqlarımız deyişsin. Ustad Aşıq Fərhad sizi təbrik edir. Gədəbəyin adı gələndə namiqsiz Fərhad oğlu namiqsiz Fərhad qardaşımın adı olmayanda elə bir günəl ki namiqin adında nəsə çatmır. Ona görə namiq Fərhad oğlu deyəndə mənim ürəyim ürəyim qurban. Fərhad bizim əzizimizdir. Mən o kişi ilə 30-40 ildi çörək kəsmişəm. Dostluq eləmişəm. Allah köməkdə dursun. Gədəbəyin Şamxorun, Lenin kəndin hər bir aşağı şıxlının, yuxarı şıxlının hər bir şad günlərində mən gözəl Fərhadımızı orada gözəl sənəti ilə
millətimizi sevindirən görmüşəm. Öpürəm sizi. Ona can sağlığı, ailəsində xoşbəxtliklər arzulayıram. Öpürəm və Ulduz xanım sizləri salamlayır, atam Firuz müəllim sizləri salamlayır, hər birinizi. Yeri gəlmişkən yeri gəlmişkən mən də bütün ölkəni, bütün Azərbaycanı salamlayıram. Doğma diyarım olan Gədəbəyi və Fərhad müəllimi salamlayıram. Bütün sazı sözü sevənlərin hamısını buradan salamlayıram. Eşq olsun. Təşəkkür. Mən Rəmiş müəllim deyirdi, bizim Gədəbəyimizin adı gələndə Qoşqar Əhmədov, böyük dahimiz, Meyti Quliyem, bizim Gədəbəyimiz Rəşid Faradoğlu, ümumiyyətlə, orada bizim Aşıq İsfəndiyərimiz, Ulduz xanım, mən atam Fərhad, mən gəncəm, hələ mən hastasda, yəni bu statların demək ki, mən yanda bir damlayam. Öpürəm. Var olun. Alo deyək. Alo. Alo. Bəli. Hər vaxtınız xeyir, Namiq bəy. Hər vaxtınız xeyir. Kimdir? Məhəmməd Akistafalıdır sizi. Ay, ölüm. El oğlu. El oğlu. Nə var, nə yox. Akistafa salamlar olsun. Məhəmməd bizim sənin uzun yarışmamızın iştirakçısıdır. Fəal iştirakçılarından bir nümrəli iştirakçı. Sağ olun, Namiqlərim. Buyur. Mən qonaqlarımızı hamısını salamlayıram. Bəli. Gözəl sənəti var. Gözəl sənətkarımız. Bugün Rəmiş müəllimin ad günüdür. Təbrik edirəm Rəmiş müəllim sizi. Sizə uzun ömür, can sağlığı, ailə saadət arzulayıram. Mən Namiq müəllimdən xahiş eləyəcəm ki, bu yaxın günlərdə Firuz, mən, Ulduz xanım, bir də Məhəmməd Aksafalı gözəl bir məclis qurulsun. Mən sizin Səgah və Zəmixarə muğamına biz Avzal Gülaflılar qulaq asmaq istəyirik. Başdı, mənim gözüm üstə. Hər zaman bu bizim... İnşallah, inşallah. Sən gözəl sənətkarsan, and olsun Allaha. Bu Rəmiş müəllim, əgər qiymət verirsə... Rəmiş müəllim, sizdən bu sözü eşitmək mənim üçün çox böyük şərəfdir. Sən qadanalım. Sənin... Allah sizi qorusun. Oxumağında qəzəlləri deməkdə o qədər gözəl əziyyət çəkmədən hər bir şairin qəzəlini düzgün çatdırırsan, orada o əruz vəzni, heca vəzni var. Sən bunları yaxşı bildiyinə görə həmişə sənin sənətin qabağda gözəl olacaq və həmişə Azərbaycan sənətkarlarının üzdə gedən biri kimi qiymətləndirilməsiniz. Təşəkkür, təşəkkür. Allah sizi var eləsin. Məhməd Aksafalı, təşəkkür. Təbrik edirəm. Gözəl sənətkarımız Ulduz xanımı da salamlayıram. SMS evlənmişik. Feriz müəllim. Feriz müəllim. Çox böyük hörmətim var. Və Gülü xanım və bizim qardaşımız. Gülü xanımı da salamlayıram. O gözəl qardaşın adını bilmirəm, salamlayıram. Musiqiçilərimizi də salamlayıram. Elbrus müəllim. O da Elbrusdur. Sağ ol. Feruzdur. Bizim əzizlərimizdir. Allah sağ eləsin. Elbrus bəy də salamlayıram. Allah sizə var eləsin. Təşəkkür. Bir daha təbrik edirəm sizi. Təşəkkür. Var ol, var olun, var olun. Siz də 69-65-ə zəhv vurub efirimizə qoşula bilərsiniz. İstərdim Rəmiş müəllim, sizi dəvət eləyək. Bir gözəl ifanızı dinləyək. Ad gününüzdə sizin gözəl bir ifanızı eşitmək bizim üçün. Bir də ifadan öncə istərdim ki... İstərdim ki, mənim Qarabağımın... Mikrofona danış da, xahiş edirəm Rəmiş müəllim, qurban olum sizə. Siz onu mənim üçün deyirsiniz. Mən gülü ilə istəyərdim ki, evdə kimizik. Qarabağda sizin toyunuzu deyirsiniz. Bizim Qarabağın. Qızıl toyda. Gədəbəyin Qarabağın, Toğuz mahalının. Şunur kəndi var orada, Füzuli müəllim var orada, bizim qardaşımız. Mən onlara buradan çoxlu-çoxlu salamlar göndərirəm. Və mən istərdim ki, Səgahın öz yerində mən... Elbrusundan bir-iki cümlə ifa edeyim. Ansamblindən bir yerdə. Xanım nəsə sualı var. Sualım var idi sizə. İstərdim oğlum. İstərdim. Bax, siz çox böyük sənətkarsınız. Sözünüzü demiş sənətkarsınız. Bəs sizcə, sizin fikrinizcə, sizin davamçınız var? Mən hələ ölməyə hazırlaşmıram, amma mənim davamçım yox. Mikrofona. Davamçım yox. Mən sevdiyim sənətkarlarım var. Məsəl üçün, Nofər qardaşımız var. Nofər Süleymanov, dəyəri dostumu salamlayırıq. Nofər əzizimiz var. Elbrus müəllimimiz var. Elbrusumuz... Rafiq var, dost, bərdəli. Sizdən ilk də... Onu deməyim. Rafiq də deyim. Gülü xanım deyik, demə. Gisəranın ifaçılarının hamısına can sağlıq arzulayıram. Gülü biraz hırslənif deyik. Eyv yoxdur. Gülü deyirsən, o boyda yolu niyə gəlib sənətkarı təbrik eləmədin? Axı, bu sənin bütün balalarının toyuna buradan maşın sürüb gəlib Qarabağa. Öpürəm. Nəsə, bu qiymətdir. Amma Elbrus, gülü sakin. Elbrus, gitaranı götürərsən, Səgahın öz yerindən
Ulduz xanım da bir gözəl can. Bax, canlı, canlı və bax bu gözəl. Cansız oxumaq olur. Bəli. Hələn də Cəfiriz özü toxudu. Buyurun. Hə. Demək olar ki, sənətkarlarımız bir yerdə gözəl bir ifa gələcək. Siz də Instagram səhifəsinə yazırsınız, əziz dostlar, var olun. Və bizim Gədəbəydən bir Bəkir xoş dil var. Baxır salamlayır sizləri, hər birinizi. Deyir, Ulduz xanımla baş sartel olacaq mı? Ulduz xanım keçən dəfə baş sartel oxudu. İnşallah başqa digər mahnılar olacaq inşallah. Var olun. Gəlsin əziz tamaşaçılarımız. Gözəl sənətkarlarımızdan gözəl ifalar. Hazırlıq işləri gedir. Canlı ifa oldu belədir. Göz dəyə verəmiş müəllim. Gözdür, göz. Hamısı gözdür. Gözdür. Bəli. Gəlsin gözəl ifalarımız. Hazırlıq gedir.
təşəkkür. Bir daha da bir bənd ana mahnısı ifa elə zəhmət olmasa bir bənd. Çünki bayaq dedin onu ifa etmək istəyirəm. Rəşidin ana mahnısı. Təşəkkür, təşəkkür. Gözəl ifadə var olun. Bizim yeni verişimizə qoşulan bir
diş stomatologiya var, belə deyək. Bizim çox hörmətli dostumuz Samir Həkim başda olmaqla VIP. Nədir Zabir? VIP Dental. Bəli. Sənətkarlarımızın hamı hər tərəfdə ola bilər, yaxşısı olsun. Bəli. Bax, o axköylü oğlum var ha. O nə ilə sən məşğuldur? O mənim tələb... O mikrofon sönür. Sən özün göstərsin görək nə edir o. O ağ köynə oğlan mənim Əmirxan gəl bura. Əmirxan gəl bura. Əmirxan mənim tələbəmdir. Bu Əmirxan maşallah bir gəncdir, Qazaxdandır, saz ifaçısıdır. Buna deyəcəm ki, Aşıq Əlinin uşaqlığına deyirəm oxşuyursan. Sən də Rəmiş müəllimin ad günü təbrik elə. Təbrik edirəm Rəmiş müəllimin ad günü. Bir dəfə pişmişik, yadında saxla, şişini toxub bəs. Rəmiş müəllim deyə bir dəfə, gör, can, can, buyur əzim. Üzr istəyirəm, bu mikrofona danışın, o mikrofonda nəsə, seyit, bunu seyit çəsin. Allah can sağla versin bu balavuza balamıza. Bəli. İnşallah gələcəkdə gözəl bir sənətkar olar. Adı mənə, atamın adı Allah öləyənə rəhmət eləsin, atamın adı Əmirxandır. Birinci səfər deşidirəm, uşaq Əmirxan adında. Allah, adı ilə böyüsün inşallah. Gəncdir. Zəhmət olmasa o birisi mikrofonla danışın. Qalqa sədir olanda, axşamlar yaşardıq ora. Əmirxan qardaşlar olardı. Səxavət olardı, valla. Ona ölmüş deyə dilim gəlmir deyəm. Çünki Səxavət heç ölməli oğlanda ölüdü. Allah rəhmət eləsin Səxavət. Sənət bir qırağa. Bütün bu Bakının nə qədər sənətkarları varsa, o teritoriyada toyda olanda, axşamlar onların evində çörək yiyiblər. Bunu mən canlı şahidiyəm. Allah onun, necə deyərlər, ruhun şad eləsin. Firuzu da onların qapısından böyüklükdən əski eləməsin ki, hamısını axsaqqallıq eləyir. Sağ ol, Afiyyət. Başda görək dərdin, Ali. İndi isə ustadımız Ulduz xanımdan canlı bir ifə. Kəsbin. Siz seyit əsi yoxdur, musiqçilər. Siz istirahat edən. Saz səsi tək olmalıdır. Sazın səsi ustadımız. Bu yerdə deyir, köhlə sazı. Bu mikrofonu əməkdaşlar, gəlin düzəldin zəhmət olmasa. Hə, bir dənə mikrofon zəhmət olmasa, Seyran xanım, bir dənə mikrofon gətir, oxumaq. Deyirlər ki, Ulduz xanım qocalıb. Elə sizin özünüz qocasınız. İndi görün, Ulduz xanım, maşallah, canlı oxumaq necə olacaq? Hə, Ulduz xanım? Maşallah olsun, Ulduz xanımın var ki. Can, buyur ustaz. Tam döyüşə hazırıq. Buyur. Ustadımızdan gözəl bir ifa gələcək. Az oxunan, bir gülgəzi havası oxuyacam. Aycan, aycan.
Bunu heç 15 yaşında, 20 yaşında nə cavan oğlan, nə cavan qız oxuya bilməz. Bunu ancaq siz oxudunuz. Namik, olur. Bu Abbas Gülgəzi dastanındandır. Bəli. Bu Gülgəzi havasıdır. Az oxunandır, bəlkə deyərim heç oxunan deyil. Bəli, siz, oxuyan yoxdur. Siz sağ olun ki, bunu yenə bir daha bizim gənclər, indi biləm ki, YouTube-dan, televiziyada baxanlar, baxmayanlar da oradan bəhrələnib öyrənəcəklər bu mahnını. Yeri gəlmişkən, vaxta görə bu, mən bunu iki bəndə oxudum. Canım, öpürəm, üç bəndə oxuya bilərsiniz. Sağ ol, canım. Öpürəm sizi, var olun, siz bizim... Sözün əsl mənasında böyük üstadımızsınız. Seyran hanım, siz nəsə təbrik işiniz var? Təbrikim var. Şirvan rayonundan Eldarı təbrik edirəm. Bugün ad günüdür. Böyük, bütün arzularınıza çatasız. Həyatda bütün nə istəyiniz varsa çin olsun. Təşəkkür. Rəmiş müəllim, Azərbaycanımızın hər bir bölgələrindən, Rusiya şəhərindən, Təbrizdən, inan ki, mənim bayaqdan telefonlarım dağılır, efir boyu mənə əlaqə nümrələrim gedir. Sosial İnstagramda bir çox yerdə yazılar, hər kəs sizi ad gününüzü təbrik edir, deyirlər bizim adımızdan, Füzulidən, Qarabağ, Ağdamdan, Kəmkür, Tovuz, Qazaxı, bir çox yerlərdən, Naxçıvan şəhərindən, Moskva şəhərindən, bir çox İrandan, bir çox dostlar Təbrizdən, sizlər ad gününüzü təbrik edir, Ulduz xanıma təşəkkürünü bildirir və deyirlər, özəl sərəskarımızın yenə bir səsini eşitmək olar. Yaqın ki, Firuz müəllim, indi yaqın ki, icazə verərsinizsə, mən 2-cə dəqiqədə mən brief edim. İcazənizlə, icazənizlə, təbii ki, ustaddan icazə alıram. Sonra yekunda bizim dəyərli sənəskarımızın ifası ilə verişimizi tamamlayacaq. Seyran xanım, istəsən sən də gəlib mənə qoşulub oxuya bilərsən, istəsən də rəqs edə bilərsən. Gəlsin, gözəl bir ifə gələcək. Biz də Rəmiş müəllimi ifamızla bax belə təbrik edəcəyik. Var olun, var olun. Biraz sazın səsi yumuşatsın. Hesab edən əziz tamaşaçılar, bax, gətir, stoykoyun gətirin zəhmət olmasa, stoykoyun gətirin, ola bilsin ki, bu şunurdandır, yəqin ki, şunurdandır, mən hər zaman, hər kəs bilir ki, canlı ifalarla, ya indi bu səs bizim aparat üçün mən bundan sonra gündəliyinə ki yazacaq. Thank you.
Təşəkkür, var olun. Mən bir daha təbrik edirəm gözəl sənətkarımızı. Can. İkimiz yarış edirəm. Kim? Mən mən istərdim Firuz müəllim bir bənd muğam oxusun. Sonra Yox, nə qədər vaxtımız var, Zabir? Öyünləri qoyuram, şəhərlə istəyir elə olsun. Oxuyuq da biz olsa gələk. Siz çalın sonra vaxtını oxuyaraq, olmaz mı? Bizim 6 dəqiqə tam vaxtımız var. Onda siz çalın. Yox, siz bir dəqiqə Yanıq Kərəm müyif edək, həmiş müəllim deyir. Sonra isə gözəl sənətkarımız... Yanıq Kərəm müfadiyyəz. Sonra bizim gözəl sənətkarımızın ifasından... Buyur. Çıxdın qarşıma,
Təşəkkürümü bildirirəm Rəmiş müəllim. Ad gününüz mübarək olsun. 100 yaşayın, Allah sizi var eləsin. Ustadımız Ulduz xanım, siz də var olun. Və gözəl sənətkarımız Feriz Səxavə, siz də var olun. Bizə uğurlar inşallah və bizim dəyərli qardaşımız. Gülü xanım, Allah sizi bir yerdə xoşbəxt etsin. 100 il bax belə bir yerdə firavan yaşayın. Bax belə deyin inşallah. Xoşbəxt olun. İndi isə təşəkkürüm var. Buyur təşəkkürünü et. Sağ olun. Buyur təşəkkürünüz. Çox sağ olun. Çox sağ olun. Mənim təşəkkürlərim var saçma və makyajıma görə. Nərmanovda yerləşən Beauty Palace estetik klinikasında olan salona təşəkkür edirəm. Geyimimə görə isə Kutur Fidan Bayrızayevaya təşəkkür edirəm. Sağ olun. Təşəkkürlər.